Mən hesab edirəm ki, Avropa Məhkəməsinin qərarlarına hörmətlə yanaşmaq lazımdır. Və Avropa Məhkəməsi bildiyimiz qədər Azərbaycanda siyasi motivlərlə həbs olunduğu ehtimal edilən İlqar Məmmədov və digər şəxslərin həbsdən azad olunması ilə bağlı qərar veribdir. Hələ müddətə var. Mən ümid edirəm ki, Azərbaycan hökuməti Avropa Məhkəməsinin qərarına hörmətlə yanaşacaq. Şübhəsiz ki, Avropa institutları da ölkə ilə zor gücündə danışmamalıdırlar, diktə gücündə danışmamalıdırlar və bu əməkdaşlıq qarşılıqlı olmalıdır, hörmət qarşılıqlı olmalıdır. Azərbaycan 2000-ci ildə Avropa Şurasına qəbul olunarkən üzərinə bir sıra öhdəliklər götürüb, həmin öhdəliklərin altında Azərbaycan hökuməti ilə yanaşı o vaxtı parlamentdə təmsil olunan və ölkədə xüsusilə nüfuz sahibi olan siyasi partiyalar, o cümlədən Milli İstiqlal Partiyasının sədrinin imzası var, partiyanın imzası var və o zaman iqtidar və müxalifət birlikdə Avropa Şurasına qəbul olunarkən bir sıra öhdəliklər götürüblər. Mən hesab edirəm ki, həmin öhdəliklər əməl olunmalıdır, ölkənin imicinə xırda məsələlərə görə, anlaşılmazlıqlara görə zərbə vurmaq düzgün. Bir daha deyirəm, mən ümid varam ki, Azərbaycan Avropa Şurasından çıxarılması ilə bağlı qərar verilməyəcək. Rusiya ilə bağlı da bilirsiniz ki, analoji addım atılmışdı o vaxt. Rusiyanın nümayəndə heyətinin Avropa Şurasında, Parlament Assambleyasında səs hüququ əlindən alınıbdır və indi artıq Rusiyanın hansısa formada yenidən Rusiya nümayəndə heyətinin Avropa Parlamentinin Avropa Şurasında təmsilçiliyi ilə bağlı məsələ gündəmə gətirilir. Şübhəsiz ki, bu nə Avropaya, nə də eyni zamanda Avropa Şurasının üzvü olan dövlətlərə xeyir vəd eləmir. O cümlədən Azərbaycan da istisna deyil. Qeyd elədiyim kimi, Azərbaycan Avropa Şurasına qəbul olunarkən bir sıra öhdəliklər üzərinə götürübdür və biz Avropa məkanına inteqrasiya olunmaq məsələsində daim irəliləyirik, hesab edirəm ki, və mən güman edirəm ki, bu addım atılmayacaq. Qeyd eləmək istəyirəm, siyasi motivlərlə həbs olunur, ehtimal olunan şəxslərin bir mənalı olaraq məhkəmələrə çıxarılaraq yenidən onlar barədə qərar verilməsinə ehtiyac var. Mən hesab edirəm ki, həmin şəxslərin azad olunması daha düzgün addım olardı. Və onu da xüsusilə qeyd eləmək istəyirəm ki, bugün siyasi motivlərlə həbs olunduğu iddia olunan şəxslərin həbsxanada olması nə ölkəyə baş ucalığı gətirmir, eyni zamanda da bu adamların ölkə üçün və konkret olaraq bugünkü hakimiyyət üçün bir o qədər zərər verə biləcəyini düşünmürəm. Bugün azadlıqda olan siyasi partiya liderləri var, kifayət qədər nüfuzlu siyasi xadimlər var və bugün siyasi məhbus adlandırılan, ehtimal olunan həmin şəxslərin İlqar Məmmədov başda olmaqla məhkumluq həyatı yaşaması heç də xoşa gələn deyil. İlqar Məmmədov bizim partiyanın beynəlxalq əlaqələr üzrə katibi olub, uzun müddət partiyanın fəaliyyətində çox yaxından iştirak edib. Biz həmkar olmuşuq, eyni zamanda İlqar Məmmədovun kifayət qədər yaxşı potensialı var, vətənini sevən şəxsdir. Mən inanmıram ki, İlqar Məmmədov hətta özü həbsdə olmağı naminə belə Azərbaycanın Avropa məkanından kənarlaşmasının tərəfdarı olsun. İlqar Məmmədov ilk əvvəldən siyasətə qoşulduğu ilk gündən Azərbaycan Avropa inteqrasiyasında maraqlı olan bir şəxsdir və onun azadlığa buraxılması güman edirəm ki və əminəm ki, Azərbaycan hökuməti üçün olduqca növbəti prezident seçkilərinin keçirilməsinə hələ bir ilə qədər vaxt var, kifayət qədər böyük müddətdir, amma
Eyni zamanda əgər dünya təcrübəsini götürsək, bu elə də böyük bir vaxt deyil. Yəni, biz görürük ki, prezident seçkilərinə hətta 3 il, 5 il əvvəldən hazırlaşmaq lazım gəlir. Amma Azərbaycan reallıqlarını nəzərə alaraq hesab edirəm ki, hələ vaxt var, müddət var və kifayət qədər ciddi dəyişikliklərin olunmasına ehtiyac var ki, həqiqətən də prezident seçkilərində iştirakla bağlı partiyamız qərar versin. Bu barədə şübhəsiz ki, partiyanın ali orqanlarında müzakirələr aparılır və bundan sonra da ciddi müzakirələr aparılacaq və o dövrə uyğun olaraq da yəqin ki, qərar verəcək. Bugünə partiyanın prezident seçkilərində, növbət prezident seçkilərində iştirakı ilə bağlı qərar yoxdur. Mən belə düşünürəm ki, növbəti seçkilərdə də hazırki dövlət başçısı İlham Əliyev namizəd olaraq seçkilərə qatılacaq. Düzdür, birinci vitse prezident Mehriban Əliyevanın adı çəkilir seçkilərdə namizəd olaraq. Hətta bir sıra ciddi təşkilatlar və siyasilər də onun namizəd olacağı ilə bağlı fikirlərini söylədilər. Hətta dəstək nümayişi də etdirənlər də var. Silah Partiyası bildiyiniz kimi ölkədə ilk rəsmi dövlət qeydiyyatından keçmiş siyasi təşkilatdır. 92-ci ilin iyulunda bir nömrəli şəhadətnamə alıbdır. Siyasi partiya olaraq Müstəqil Azərbaycanın ilk siyasi partiyasıdır və partiya yarandığı ilk gündən beynəlxalq əlaqələrə xüsusi diqqət yetirir və biz Azərbaycanı bütövlükdə dünyanın bir parçası olaraq görürük. Azərbaycanın Avropa inteqrasiyasında, Avropa dəyərlərinin Azərbaycana gətirilməsində maraqlı olan siyasi təşkilat kimi həmişə çıxış eləmişik və bu mənada Milli Silah Partiyasının çox tərəfli beynəlxalq əlaqələri var. 1996-cı ildən hələ Milli Silah Partiyası dünyada çox nüfuzlu bir təşkilat olan sağ mərkəz yönlü partiyaların təşkilatı olan Beynəlxalq Demokrat İttifaqının üzvüdür. 2005-ci ildən partiyanın lideri Etibar Məmmədov davamlı olaraq artıq üçüncü dəfədir ki, Beynəlxalq Demokrat İttifaqının sədr müavini seçilir və məlumat üçün deyim ki, bu sağ mərkəz yönlü partiyalar dünyada aparıcı dövlətlərin aparıcı partiyaları olaraq, hakimiyyətdə olan partiyalar olaraq həmin təşkilatı 1983-cü ildə yaradıbdılar və Milli Silah Partiyası da bu təşkilatda təmsilçiliyindən istifadə edərək dünya çapında öz sözünü demək iqtidarında olan siyasi təşkilatlarla əməkdaşlığını qurub və bugün də davam etdirir. Eyni zamanda Milli Silah Partiyası artıq 10 ilə yaxındır ki, Avropa Parlamentinin nüfuzlu fraksiyası olan Avropa Xalq Partiyası ilə çox yaxın əlaqələr qurubdur. Biz Avropa Xalq Partiyasının rəhbərliyi ilə həm Bakıda, həm Brüsseldə onların mənzil qərargahında dəfələrlə görüşmüşük və Azərbaycandan yalnız iki partiya, hakim Yeni Azərbaycan Partiyası və Milli Silah Partiyası ilə onlar əməkdaşlıq edirlər. Bir məsələni də deyim ki, Cənubi Qafqazdan həm Ermənistandan, həm də Gürcüstandan, həm hakimiyyətdə, həm müxalifətdə olan siyasi təşkilatlar Avropa Xalq Partiyasına müşahidəçi olaraq üzvlük, müşahidəçi üzv kimi qəbul olunubdular. Təəssüflər olsun ki, Azərbaycandan hələ üzv yoxdur. Bu da əlavə bizim beynəlxalq tribuna qazanmağımızın qarşısında bir səddir. Bu tip məsələlərə xüsusi önəm vermək lazımdır. Mən ümid varam ki, digər siyasi təşkilatlar da beynəlxalq əlaqələrini genişləndirmək yolu ilə Azərbaycanın haqq səsini dünyaya çatdırmaq istiqamətində addımlar atacaqlar. Bu çox vacib məsələdir. Məsələn, biz ötən ilin 1-2 aprel hadisələri zamanı bilirsiniz, dünyada çox böyük rezonans səbəb oldu bu döyüş əməliyyatlarının başlaması Azərbaycan-Ermənistan sərhədində Dağlıq Qarabağ ərazisində və o zaman haqqında danışdığım Avropa Parlamentinin nüfuzlu fraksiyası olan Avropa Xalq Partiyası siyasi qurum olaraq məsələyə münasibət bildirmişdi və orada bizim diqqətimizi çəkən və heç də xoş olmayan məqamlar var idi. Bu da erməni tərəfinin həmin fraksiyada təmsil olunan erməni deputatlarının
iştirakı ilə bilavasitə baş vermişdi və qətnamə qəbul olmuşdu, təcil qətnamə qəbul olmuşdu hadisələrlə bağlı və o qətnamədə belə bir bənd vardı ki, hər iki tərəf 1 aprel 2016-cı il tarixinə olan mövqələrinə qayıtması məqsədə uyğun hesab olunur. O zaman biz mənim imzamla partiyanın müraciətini hazırladıq və Avropa Xalq Partiyasının prezidentinə, baş katibinə, eləcə də siyasi quruluna müraciət ünvanladıq. Orada hadisələr başlandığı dövrdən indiyənə qədər baş vermiş hadisələr bir daha sadalandı və biz bir mənalı olaraq göstərdik ki, bu aferin birinə qədər olan sərhədlər heç də iki dövlət arasında olan sərhədlər deyil, bu Azərbaycanın işğal olunmuş ərazisindən keçən sərhədlərdir. Ona görə də Azərbaycanın beynəlxalq hüquqla da haqqı var ki, öz torpaqlarını işğalçılardan azad eləsin. Və cavab gecikmədi, çox qısa müddət ərzində bizə Avropa Xalq Partiyasının prezidenti və baş katibinin imzası ilə məktub daxil oldu. Onlar həqiqətən də səhvlərini etiraf elədilər və diqqətə çatdırdılar ki, biz sizin nəzərdə tutduğunuz məsələləri gələcəkdə diqqətə alacaq və bu məsələlərdə şübhəsiz ki, ərazi bütövlüyü məsələsinə xüsusi diqqət yetiriləcəyi nəzərə alınacaq. Ona görə hesab edirəm ki, siyasi partiyalar beynəlxalq əlaqələrə xüsusi diqqət yetirməlidirlər və haqqında danışdığımız Avropa Parlamentində, Avropa Şurası Parlament Assambleyasında, ATƏT Parlament Assambleyasında, eləcə də NATO Parlament Assambleyasında Azərbaycan nümayəndə heyəti təmsil olunur, amma bu nümayəndə heyətlərin tərkibində müxalif siyasi partiyaların təmsilçiliyi də olarsa, şübhəsiz ki, bu Azərbaycanın demokratiya istiqamətində atdığı adımları daha güclü eləyər və Azərbaycana qarşı sanksiyaların ilk növbədə qarşısını almış olar. Bir məsələni də qeyd eləmək istəyirəm. Ötən ay biz əməkdaşlıq elədiyimiz İsveçin Madriyyat Partiyası ilə birlikdə Bakıda Avropa dəyərləri Azərbaycanda onları necə təlqin etməli, təşviq etməli mövzusunda beynəlxalq konferans keçirdik. Konferansın içində Madriyyat Partiyasının və Madriyyat Partiyasının təmsilçiliyi ilə Jarl Harmansın fondunun nümayəndələri iştirak edirdilər. Nüfuzlu bir nümayəndə heyəti gəlmişdi. Nümayəndə heyətinin tərkibində ATƏT Parlament Assambleyasının vitse-prezidenti Margarete Sederfield də var idi və onunla da bizim burada müzakirələrimiz oldu. Azərbaycan Dağlıq Qarabağ, Azərbaycan-Ermənistan münasibətlərlə bağlı kifayət qədər özünün dediyi kimi ona bilgilər verdik və o qeyd elədi ki, bu məsələləri ATƏT Parlament Assambleyasında qaldıracaq və Azərbaycan haqq səsini dünyaya çatdırmağa çalışacaq. Eyni zamanda biz başqa bir məsələni də xüsusilə qabartdıq, vurguladıq ki, bilirsiniz ki, Şərq tərəfdaşlığı proqramı çərçivəsində keçmiş SSR məkanında olan 6 ölkə Azərbaycan, Gürcüstan, Ermənistan, Belarus, Ukrayna və Moldova Şərq tərəfdaşlığı proqramına cəlb olunubdular və bu proqram çərçivəsində Avranest Parlament Assambleyası yaradılıbdı. Azərbaycan da orada təmsil olunur öz nümayəndə heyəti ilə. Amma eyni zamanda bu 6 ölkənin 4-ündə separatçılıq meyilləri var, torpaqların işğalı faktı var və bu işğal faktında, torpaqların itirilməsi faktorunda bir ölkə, keçmiş SSR-nin varisi özünü elan eləmiş Rusiya özək rolunu oynayır. Biz bu məsələləri də diqqətə çatdırdıq və xanım qeyd elədi ki, bu məsələlərə xüsusi diqqət yetirəcək və xüsusilə Azərbaycan, Gürcüstan, Moldova və Ukraynada bugün baş verən hadisələrlə bağlı bir beynəlxalq konferansın keçirilməsinə ehtiyac var. Bizim təklifimiz qəbul olunubdur, bu məsələlər üzərində işləyirik. Hesab edirəm ki, gələcəkdə bu və digər məsələlərlə bağlı həm Dağlıq Qarabağ, eləcə də ölkəmizin inkişaf məsələlərlə bağlı Azərbaycan həqiqətlərini bütün dünyaya çatdırmaq istiqamətində beynəlxalq əlaqələrimizdən uğurla istifadə edəcəyik.